Salam. İctimai Televiziyanın Qarabağ gündəliyi proqramında xoş gördük sizi. Yeni ilin ilk günləri olmasına baxmayaraq, artıq Qarabağdan mühüm xəbərlər var. Heç şübhəsiz ötən həftə işğaldan azad olunan torpaqlarımızla bağlı ən yadda qalan fikirləri Azərbaycan Prezidenti İlham Əliyev səsləndirdi. Prezidentin İctimai Televiziyanın aparıcısı Nərmin Salmanovanın sualına verdiyi səmimi cavab məncə çoxlarını təsirləndirdi. Dövlət başçısı məcburi köçkünlərin öz doğma torpaqlarına qayıdacağını görərkən onlar qədər xoşbəxt olduğunu bildirdi. Prezident həmişə olduğu kimi bu dəfə də canımız Qarabağımızla bağlı sevindirici mesajlar verdi. Mən onlar qədər xoşbəxtəm. Yəni, onlardan fərqlənmirəm. Çünki doğrudan da onları orada görmək, gözlərini görmək, onların sevincini görmək doğrudan da böyük xoşbəxtlikdir. Həddindən böyük xoşbəxtlikdir. Və əlbəttə ki, istəyirəm ki, tezliklə bütün keçmiş köçkünlər qayıtsınlar dədə-baba torpaqlarına və biz əlimizdən gələni edəcəyik ki, bunu tezləşdirək. Biz isə Qarabağ gündəliyi olaraq işğaldan azad olunan ərazilərimizdəki bərpa və quruculuq işlərindən danışacağıq. Elə buna görə studiyamıza Elm və Təhsil Nazirliyinin nəzdində İqtisadiyyat İnstitutunun baş direktoru Nazim Müzəffərlini dəvət etmişik. Nazim müəllim, xoş gördük sizi. Sağ olun. Nazim müəllim, Prezident İlham Əliyevin yerli telekanallara müsahibəsində Qarabağ və Şərqi Zəngəzurda aparılan bərpa, quruculuq işlərinin əhəmiyyətinə dair dediklərində xüsusi olaraq hansı məqamları vurğulaya bilərik? Olduqca ciddi siyasi mülahizələr səsləndirildi orada. Təbii olaraq bərpa haqqında da müəyyən fikirlər səsləndi. Onların ən vacibi bundan ibarət idi ki, bərpa sürətlə getməlidir. Qaydaların, qanunların çərçivəsində təhlükəsizlik məsələləri gözlənilməklə falan, amma sürətlə getməlidir. Azərbaycan bu bərpanın sürətli getməsində maraqlıdır. Mənə gəlir ki, ən mühüm məqam buydu. Və siz tamamilə doğru dediniz və çox belə səmimi bir etiraf idi ki, tələsirəm ki, bu proses tez geçsin, amma bilirəm ki, müəyyən qaydalar var, onları da riayət eləmək lazımdır. Sizcə bu, ümumiyyətlə, prosesin tezləşdirilməsinə xidmət edən faktorlar hansılardır? Yəni, hansı faktorları biz dilə gətirə bilərik? Prosesin tezləşdirilməsini təmin edən faktorlar yaxşı və sürətli işləməkdir. Amma çox təəssüf ki, burada prosesi sürətləndirmək imkanları o qədər də çox deyil. Çünki ən vacibi budur ki, bərpa prosesləri minalardan təmizlənməyə söykənir və minaların da sayı həddindən artıq çoxdur. Mən dünyada başqa belə bir post-konflikt ərazi bilməm ki, orada bu qədər min olsun. Ona görə də o elə bil ki, bir təbii limitdir. Bizim üçün, bizim nöqtəyi nəzərdən baxanda o bir təbii limitdir ki, buranın sürəti nə cür gedə bilər. Amma buna baxmayaraq, artıq bir çox yerlərdə infrastruktur quruculuğu çox böyük vüsət alıb, çox böyük sürətlə gedir. Bir çox bölgələrdə artıq, məsələn, Şuşada demək olar ki, artıq tamamlama işləridir. Yəni, o bir ikinci mərhələsidir. Füzuldə, Cəbrayildə artıq binalar tikilir, evlər tikilir. Qaçqınlarla məcburi köçkünlərimizlə ciddi işlər aparılır. Onlar hamısı bu işin tərkib hissəsidir. Bəs beynəlxalq təcrübədən danışsaq. Yəni, beynəlxalq təcrübədəki hansı metodlar, məhz post-konflikt dövründə ərazilərin bərpasına dair, hansı metodları Qarabağda tətbiq etmək mümkündür? İstəyirəm, biraz belə aşırı cavab verim. Heç birini. Problem ondadır ki, bizim post-konflikt bərpamız bugünə qədər, biz onu xüsusi araşdırmışıq. Dünyanın haralarında post-konflikt bərpa olub, və ya təbii fəlakətlərdən dağıntılar olubdur, o yerlərdə bərpalar olub. Biz bunun hamısını tək-tək araşdırmışıq. Bizimkinə bənzəyəni yoxdur bunun. Bir neçə xüsusiyyəti ilə fərqlənir Azərbaycanın işğaldan azad edilmiş əraziləri. Birincisi budur ki, ərazi ölkənin böyük hissəsidir. Yəni, biz ölkənin 1/5 haqqında danışırıq ərazi etibarilə. İkinci budur ki, dağıntı hər yerdə ola bilir, amma bu boyda dağıntı heç arada olmayıb. Yəni, ölkənin 20% yerlə yeksan edilsin, daşı-daşı üstə qalmasın. Üçüncü fərq bundadır ki, biz praktik surətdə dünyadan kömək almırıq. Dünyanın elə bir post-konflikt ərazisi olmayıb ki, beynəlxalq təşkilatlar və ya o ölkə üçün xarici ölkələr ora hansısa yardımlar eləməsinlər. Azərbaycana, Cənab Prezident də bunu vurguladı, cəmi iki yardım olunub, o da iki məktəb tikməkdən gedir söhbət. İki ölkə hərəsi bir məktəb tikəcək Qarabağda.
Bundan başka yardım yoktu. Halbuki söhbət milyardlardan gelir. 10 milyardlardan, belki 100 milyardlardan gelir. Ve bunun karşılığında biz dünyadan heç ne almırıq. Bunun hamısını özümüz eləyirik. Ve Allah'a şükür ki, imkanımız var. Bir fərq ondadır ki, proses çok yüksek süratle gelir ve getmelidir. Çünkü Qarabağın bərpasının süratli getmesi ihtiyacı iki sebepten kaynaklanır. Bir, köçkünlerimizi mümkün kadar tezliyle öz yurt yuvalarına qaytarmaq ihtiyacı var. Bir de Qarabağın bərpası ve köçkünlerin qayıtması yerde kalan Qarabağ problemlerinin həlli nöqteyi nəzərindən vacibdir. İndi oradaki siyasi meseleler ki var, onların həlli nöqteyi nəzərindən de bu insanların qayıdıb orada yaşaması şərtdir. Ve sonraki təhlükəsizlik meseleleri için şərtdir. Ona göre de biz sürətli eləmək məcburiyyətindəyik bunu. Ve nəhayət bir dənə prinsipal fərq var. O da bərpa prosesinə çok ciddi təsir göstərir. O bərpanın standartları problemidir. Yəni, əsas məsələ ondadır ki, biz bərpa elədiyimizin hansı səviyyədə bərpa eləyəcəyik. Çox müxtəlif standartlar var da, yəni boş yerdir, sıfırdır. Biz orada özümüz seçirik ki, hansı standartlar səviyyəsində buranı bərpa eləyək. Biz məsələn, lap köhnə vaxtlar, hələ bir 10 il bundan əvvəl bərpa haqqında düşünəndə fikirləşirdik ki, post-konflikt bərpa, Azərbaycanda post-konflikt bərpa standartları bu cür müəyyənləşməlidir. Bakı xaric, Azərbaycanın əyalətlərindəki o ana olan vəziyyət, yəni bərpa anına olan vəziyyət, üstə gəl 15%. Bütün hesablamaları da bunun əsasında aparırıq. Amma indi o hesablamalar yaramır. Çünki Cənab Prezident bərpanın standartlarını çox yüksək qaldırdı və dedi ki, biz dünyanın ən yaxşı şəhərlərini salacağıq. Ona görə bizim post-konflikt bərpamız digər ölkələrin post-konflikt bərpasına az oxşuyur. Amma ümumi xüsusiyyət budur ki, dağıdılmış ərazi bərpa olunur, infrastrukturu yenidən qurulur və əhali oraya köçür. Yəni bu oxşarlıq çox ümumi bir oxşarlıqdır. Nazim Əmim, yəni sizin dediklərinizdən belə demək olar ki, belə nəticəyə gəlmək olar ki, əslində Qarabağın özündə aparılan bu bərpa prosesi özü nə vaxtsa nümunə ola biləcək? Ümumilikdə post-konflikt bərpa. Yəni. O dünya üçün yenilikdir. Dünyada belə şey olmuyor indiyə qədər. Bu birinci dəfədir ki, bir ölkə öz ərazisinin 20%-ni öz pulu ilə, bu sürətlə, bu standartlarla bərpa eləsin. Belə şey olmuyor. Və bir məsələ də var. Biz geri qaydışdan danışanda, böyük qaydışdan danışanda təbii ki, orada insanların məşğulluq məsələsi də yəni düşündürən məsələdir və insanlar bu haqda həmişə soruşurlar, onlara maraqlıdır ki, məşğulluq istiqamətində, yəni bu sahənin inkişafı istiqamətində hansı addımlar atılacaq, onlar nələrlə qarşılaşacaqlar? İstədim ki, bu haqda da fikirlərinizi bizimlə bölüşəsiniz. Bu insanların böyük bir qismi kənd təsərrüfatı ilə, vaxtı ilə məşğul olanlar və ya indi məşğul olanlardır. Kənd təsərrüfatı ilə məşğul olmaq imkanları xüsusilə əkinçiliklə ilk vaxtlarda geniş olmayacaq. Çünki minalardan torpaqların təmizlənmə ardıcıllığına görə əvvəlcə ilk bərpa olunan yerlər təmizlənir. O da şəhərlər, kəndlərdir. Əkin örüş yerləri falanları, o meşələr və s. o bir qədər planda ikinci mərhələdir sanki. Orada da paralel iş gedir bir çox yerlərdə. Amma ümumən, prinsip olaraq, əsas haranı ki birinci qurursan, gərək oranı təmizləyəsən. Böyük bir ehtiyac olacaq ilk mərhələlərdə məşğulluqla bağlı, böyük ehtiyac olacaq xidmət sektorunda işləyən insanlara. Ən sadə şeylər, dükan, bazar, bərbərxana, nə bilim, yeməkxana, kafe, restoran, əhaliyə məişət və ictimai yaşa xidmətləri göstərən müəssisələrə və bu müəssisələrin də yaradılması başqa sahələrə nisbətən çox daha asandır. Əslində burada dövlətdən heç nə tələb olunmur. Bu elə Azərbaycanlıların onsuz da peşəsidir. Bir balaca imkan verən kimi hər yerdə bir restoran açacaq. Orada dövlətin görməli olduğu iş sadəcə budur ki, standartları müəyyənləşdirsin. Ki bundan daha aşağı səviyyədə restoran ola bilməz. Bundan daha Qarabağda, bundan daha aşağı səviyyədə kafe və ya bərbərxana ola bilməz. Yəni bir küncdə bir butka qoyub onun içində mən bir kafe açım olmaz. Bu səlqəli olmalıdır. Məsələn tutalım Şuşada cəmi bir və ya iki restoran şəbəkəsi fəaliyyət göstərir, amma onlar Azərbaycanda fəaliyyət göstərən ən yaxşılarıdır. Ki ora gələn adam da, orada yaşayan adam da gedəndə yaxşısına getsin. Onun standartları fərqli olacaq. Qarabağ faktik surətdə Azərbaycanın ən gözəl yeri olacaq. Hər cəhətdən. Üzü ona tərəf gedir hələ ki. Hər halda cənab prezident onu istəyir, mən belə başa düşürəm. Ona görə də o standartları qoyacaq dövlət. O sahələrdə məşğulluqla problem olmayacaq. Mən güman eləyirəm ki, sənaye parklarında yaradılacaq müəssisələrdə, müəssisələrlə bağlı da problem olmayacaq və bu çox yaxşıdır, çünki
biz Qarabağı sadece bir agrar regiona çevirmeli deyilik. Biz mesela institut olarak çok ciddiyetle onun üzerinde düşünürük ki, hansı innovatif sahələr yaradıla bilər orada, hansı innovatif istehsallar qurula bilər. İnşaat materialları sənayesi olacaq, ənənəvi sənayede olacaq. Ama bir neçə, en azı bir neçə qabaqçıl, öncül, ölkə sənayesini ardınca apara biləcək məsələlərə ehtiyac olacaq orada. Bu mənada məşğulluq, bu tərəfində məşğulluqda problem yoxdur. Biznes sahiblərinə, biznesmenlərə çağırışınızı dilə gətirmənizi istərdik. Çünki Qarabağ gündəliyinin yəni ilk buraxılışlarında siz belə bir onlara ipucu vermişdiniz, belə deyək ki, daha çox hansı işlə məşğul olsalar, mənfəətləri yaxşı olur və onda səhv eləmirəmsə demişdiniz ki, tikinti materialları mağazaları açsınlar, bu mənfəəti yaxşı olar. İndi artıq 2 ilə yaxın bir vaxt keçib, indi biznesmenlərə, biznes sahiblərinə hansı çağırış edə bilərsiniz, hansı işlə məşğul olsalar, iqtisadiyyatın hansı sahəsi daha çox mənfəətə səbəb ola bilər? Bilirsiniz, biznesin kapitalın yayılmasının qanunu var. O birinci növbədə o sahələrə gedir ki, orada kapitalın dövr sürəti yüksəkdir və biznes üçün tələb olunan start kapitalının məbləği azdır. Onu sahibkarlar bizdən yaxşı bilirlər. Onun nəzəriyyəsini bilməsələr də o işin praktikasını yaxşı bilirlər ki, hardan başlama, harda pul çox olur. Onlar o işi yaxşı bilirlər. Tikinti sektorunun çox böyük perspektivi var. Çünki ölkənin 5-də 1-i yenidən tikiləcək. Və insanlar oraya köçməyə başlayandan sonra dərhal təmirlər başlayacaq. Onda tikinti materiallarına ehtiyac çox böyük olacaq. Və o mənada ola bilər ki, nə baxsa demişəm. Pis məsləhət deyil, elə təkrar eləyə bilərəm o. Elə eyni məsləhətinizdə qalırsa. Hələ ki, hə, indi biraz sonra başqaları da ola bilər. Mənim və mənim kimi bir çox iqtisadçılarımızın əsas gözləntisi budur ki, sahibkarlarımız innovativ məhsul və xidmətlərin istehsalına tuşlansınlar, hədəflənsinlər. Sahibkarlarımızın da, alimlərimizin də, hökumətimizin də innovativ sənayeyə, innovativ məhsul və xidmətlər istehsalına hədəflənməsi olduqca vacibdir. İqtisadi sektorların bərpası və ölkə iqtisadiyyatına gətirəcək töhfə ilə bağlı sizin fikirlərinizi bilmək istərdik. O nə qurulacağından asıldı. Artıq buna bu yöndə hesablamalar var. Amma onun daha vacibi budur ki, Qarabağ Azərbaycanda model kimi qurulur. Qarabağ sadəcə ölkənin digər bölgələrinin bir tirajlanması deyil. Bu, ondan daha bir üst səviyyəli, üst qatlı bir bölgə kimi qurulur. O cümlədən iqtisadiyyat da o cür olacaq. Yəni, çox səliqəli, mümkün qədər innovativ, hətta ənənəvi sahələrdə belə innovativ texnologiyaların tətbiqi ilə, tutalım, əkinçilikdə suvarmanın və ya elektronikanın başqa bir formada, yeni bir formalarda tətbiqi nəzərdə tutulur. Ənənəvi sahələrdə belə innovativ üsullar olacaq, texnologiyalar olacaq. Amma mən bayaq dediyim, ənənəvi sahələrdə innovativ texnologiyalar deyil, innovativ məhsul və xidmətlərdir, yeniləridir. Əgər biz onu eləyə bilsək, onda Qarabağ iqtisadiyyatı Azərbaycan iqtisadiyyatının lokomotivinə çevriləcək. Onda sanki ölkəni ardınca aparacaq. Onu hesablamaq mümkün deyil ki, o nə boyda bir tövbə deməkdir. O, faktiki sürətdə Azərbaycan iqtisadiyyatının gələcəyini qurmaq deməkdir. Tövbə bu boydadır. Çox gözəl vurğuladınız. Əslində, Azərbaycan prezidenti ilə onun dəfələrlə deyir ki, nümunədir və sonra biz Azərbaycanın digər bölgələrini də ora uyğunlaşdıracaq. Ona görə də hamımızın ortaq bir arzusu istəyi var ki, ən gözəli olsun Qarabağda. Təşəkkür edirik, Nazim Əlim. Sizinlə söhbət həmişə maraqlı alınır. Mən təşəkkür edirəm. Laçın şəhərindən Həkəri çayına gözəl bir çıxış olacaq. Bu, şəhərin baş planında nəzərdə tutulub. Təsəvvür etməyə çalışıram, ancaq mənə elə gəlir ki, təsəvvür edə biləcəyimdən də maraqlı və qeyri-adi bir yanaşma tətbiq olunacaq. Ümumiyyətlə, işğaldan azad edilən bütün şəhərlərin baş planları təsdiqlənib. Quruculuq işləri bu planlara əsasən gerçəkləşdirilir. Kəlbəcər dağ turizminin mərkəzinə çevriləcək. Şəhərin baş planı dünyanın ən məşhur şəhərlərinə rəqabətli şəkildə layihələndirilib. Digər azad olunan ərazilərimizin baş planlarında da ağıllı şəhər, ağıllı kənd konsepsiyası və yaşıl enerji layihələrinin tətbiqi öz əksini tapıb. Kəlbəcər dağ turizminin mərkəzi kimi, yəni biz
haqqında həmişə təsəvvürümüzdə canlandırdığımız bir İsveçrənin, Avstriyanın dağ turizmi şəhərləri kimi, yəni ona bənzər bir yanaşmalarla layihələndirdik. Sözsüz ki, Kəlbəcərin öz özəllikləri, öz xüsusiyyətləri var. Füzuli şəhərinin başqa bir özəlliyi var, yaxınlığında hava limanı var və bu şəhərdə uzun ömürlüyün təmin olunduğu şəhərlərdə istifadə olunan yanaşmalar ilk dəfə tətbiq olundu. Cəbrayıl şəhərinin başqa bir üstünlüyü var. Zəngilan yenə də hava limanına yaxınlığı, onun bir logistik mərkəzə gələcəkdə çevrilməsi. Baş planlarda hər bir bölgənin özünə məxsusluğu, coğrafi şəraiti, tarixi və qədimliyi nəzərə alınıb. Əhalinin sayına uyğun olaraq infrastruktur quruculuğu həyata keçirilir. Ağdam şəhərinin regional mərkəzə çevrilməsi planı da bu məqamlara əsaslanır. İlk dəfə olaraq Ağdam şəhəri 100 minlik şəhər kimi planlaşdırılır. Burada böyük bir sənaye mərkəzi də olacaq. Həmçinin Ağdam şəhərində Qarabağ Universiteti layihələndirilir, böyük idman kompleksləri layihələndirilir. Qeyd edək ki, Laçın şəhərinin Həkəri çayına çıxışı da baş planda öz əksini tapıb. Amma maraqlı bir məqam da var. Azad olunan ərazilərdə həyata keçiriləcək bütün işlər karbon emissiyasının sıfır həddə endirilməsini təmin edəcək. Qarabağ və Şərqi Zəngəzur yaşıl enerji zonası olacaq. Prezident İlham Əliyev son müsahibəsində işğaldan azad olunan ərazilərdə aparılan bərpa və yenidən qurma işlərinin yekunlaşması ilə bağlı tələsdiyini dedi. Bu tələskənlik tam anlaşılandı. Çünki modern yanaşma ilə yenidən qurulan ərazilərlə bağlı nəticəni də tez görmək istəyirsən. Sözün düzü, hamımız səbirsizliklə o yerlərin düşmənin bağrını çatladacaq qədər möhtəşəm geri dönüşünü gözləyirik. Özümüz isə geri döndüyümüz uçsuz-bucaqsız torpaqlarımızın keçilməz yollarını açırıq, yenilərini salırıq. Təbii ki, Azərbaycanın ən yüksək dağ rayonu olan Kəlbəcərdə yol inşası bir qədər fərqlidir. Yüksək zirvələrə gedən təminat yollarının açılması təhlükəli və çətindir. Bu haqda xüsusi reportajımız var. Kəlbəcərə aparan çətin yollar nə qədər mənzərəli olsa da, bir o qədər də çətin və təhlükəlidir. Artıq 2 ildən çoxdur ki, Kəlbəcərin həm daxili yollarında, həm də Gəncə-Kəlbəcər-Laçın yolunda inşa işləri aparılır. Bu çətin işdə əsas məsuliyyət Avtomobil Yolları Dövlət Agentliyinin üzərinə düşür. Hazırda qurumun sifarişi ilə layihələr icra edən tikinti şirkətləri var. Aparılan işlərdən biri də Kəlbəcərin yüksək zirvələrinə gedən təminat yollarının açılmasıdır. Tamamilə qayalıqlardan ibarət olan yerlərdə isə köməyə partlayıcılar çatır. Kəlbəcər relyef baxımından çətin bir rayon olduğu üçün burada yolların çəkilməsində partlayıcılardan istifadə olunur. Bəzən 2 ton və 2 tondan yuxarı həcmdə partlayıcılardan istifadə olunur ki, yollar tamamilə açıla bilsin. Təminat yollarında aparılan işlər bununla da bitmir. Yolun genişləndirilməsi də təmin olunur. Həmçinin bu texnikalar qarlı havalarda yolların gediş-gəliş üçün açıq qalmasını da təmin edir. Xüsusilə də nəzərə almaq lazımdır ki, Kəlbəcərin yüksək zirvələrində bəzən qarın hündürlüyü 2-3 metrə çatır. Burada diqqətimizi çəkən işlərdən biri də silsilə tunellərin yaradılmasıdır. Zəngəzurun ən böyük tunelində işlər davam edir. Kəlbəcər istiqamətində inşa olunan 4 tuneldən artıq hazır olanlar da var. Onlardan ikisinin inşası demək olar ki, yekunlaşmış üzrədir və qazı patlatma, ondan sonra beton kəmər işləri tamamlanmışdır 2 tunelimiz üzrə. Növbəti tunel, ən uzun tunelimiz hesab edilən 11 km 600 metrdən artıq uzunluğa malik olan Murov Dağı tunelində isə ümumilikdə qazma işləri 3700 metrə yaxın, beton kəmər işləri isə 1700 metrə qədər görülmüşdür. Dördüncü tunelimiz hazırda qarşısında dayandığımız dördüncü tunel üzrə işlər isə 900 metr uzunluğa malik tunelimizin haradasa 850 metrə yaxını qazılmışdır. İşlər təkcə tunelin içərisində yox, xaricində də aparılır. Nəzərə alsaq ki, layihəmiz dağlıq ərazidən keçir və burada yaz və payız aylarında gürsulu olmasını nəzərə alaraq çayın yol yatağının birbaşa təsirini qarşısına almaq üçün həm istinad divarları və bir çox başqa süni qurğular kimi işlər həyata keçirilmişdir.
Başlangıcını Göygöl rayonu Toğanalı kəndindən götürən bu yollar Kəlbəcərə və İstisuya qədər uzanır. Sözü gedən yolun inşasının 2025-ci ilə dək bitməsi gözlənilir. Azad olunan ərazilərin investisiya cəlb ediciliyini artırmaq üçün də effektiv addımlar atılır. Bu məqsədlə artıq həm sahibkarlar, həm də işçilər üçün müxtəlif yeni güzəştlərin tədbiqinə başlanılıb. Cəlb edicidir. Yeni biznes quranlar və fermerlər üçün azad olunan ərazilərdə usota alınacaq vergi ödəyiciləri mənfəət, əmlak, torpaq və sadələşdirilmiş vergidən azad olunacaqlar. Biznes sahibləri ilə yanaşı, işçilər də böyük vergi və sosial güzəştlərdən yararlanacaqlar. Artıq bununla bağlı qanuna dəyişikliklər edilib. Bunlar əsasən, onlar əmək haqqı ilə bağlı idi, əmək haqqına verilən əlavələrlə bağlı idi, birdəfəlik yerləşmə müavinətləri ilə bağlı idi, sosial sığorta ödənişlərindən azad olunması ilə bağlı idi, bir də vergi ödənişlərindən azad olunması ilə bağlı. Təxminən 10 illik müddəti əhatə edir və 10 il müddətində Qarabağda və Şərqi Zəngəzurda işləyən və yaxud iş quran hər hansı sahibkar və yaxud əmək müqaviləsi ilə çalışan işçi həm sosial müavinətlər, əlavə sosial müavinət alacaqdır, əlavə iş günündən əlavə məzuniyyət almaq hüququ olacaqdır, 5 gün əlavə məzuniyyət almaq hüququ olacaqdır. Sosial sığorta ödənişlərindən və vergilərdən mərhələli şəkildə azad olunacaqdır. Eyni zamanda onların əmək haqqına da və pensiyalarına da əlavələr nəzərdə tutulacaq. Güzəştlərdən yararlanmağı planlaşdıran sahibkarlardan biri də elektrik paylayıcı qurğuların istehsalı ilə məşğul olan Bəxtiyar Hüseynovdur. Ağdam Sənaye Parkında rezident olaraq qeydiyyata alınan sahibkar bu il paytaxtdakı istehsalatını Ağdama daşıyacaq. Deyir ki, azad olunan ərazilərdə sahibkarlar üçün nəzərdə tutulan yeni güzəştlər biznesini inkişaf etdirmək üçün də böyük dəstəkdir. Ağdam Sənaye Parkında 1 milyon 500 min manat investisiya planı tutduq. Amma inşallah ki, önümüzdəki illərdə Ağdam Qarabağın inkişafında, Qarabağın dirçəlişində, yenidən qurulmasında bu investisiya planı üzrə biz daha da böyük yatırımlar yatırmağı düşünürük. Təbii ki, sahibkarlar da bu güzəştlər üçün daha da aktiv, daha da gəlişmiş texnologiyanı ölkəmizə gətirməsi üçün çabalar göstərir. Ümid varıq ki, biz də həm istehsal edəmiz avadanlıqların keyfiyyətində, həm qiymət politikasında bu güzəştlərin bizə böyük dəstək olacaq. Mütəxəssislər hesab edir ki, bütün bu güzəştlər azad olunan ərazilərin investisiya cəlb ediciliyini artıraraq, biznes sahələrin inkişafına və Qarabağın dirçəlməsinə mühüm töhfə verəcək. Mən bu günlərdə Laçının mərkəzini gördüm axı. Düzdür, avtomobil saxlamaq olmazdı, çünki əskərlərimizin yanına tələsirdi. Hərbi hissədə təşkil olunan bayram konsertinin aparıcısı idi. 7 saatlik yolun sonunda gördüyüm uşaqlıq xatirələrimdəki Laçın deyildi. Amma Laçının daha möhtəşəm olacağına şübhəm yoxdur. İş maşınları, kranlar, iş başında olan insanlar. Qaynar həyatı var indi doğma ata yurdumun. Belə də olmalıdır. İnsanlarımız bu il Laçına qayıtmağa hazırlaşırsa, Laçın da onları qarşılamağa hazırlaşmalıdır. Laçınlıların səbirsizliklə geri dönməyə hazırlaşdığını el ağsaqqalı Qəzənfər Hüseynovdan yaxşı heç kim anlada bilməz. Elə biz də ona görə ondan soruşduq. Laçına qayıtmağa hazırsınızmı? Laçında hal-hazırda yüzlərlə Xankəndi yolunda Azərbaycanlı ekoloqların etiraz aksiyası davam edir. O yerlərin sərt qışını gənclərimiz unutmaz. Biz də gənclərimizin bu mübarizliyini, vətənpərvərliyini unutmuruq. Qarabağın qışı sərtdir, həm də gözəldir. Yəqin ki, hamının sosial mediada qarlı Şuşadan paylaşdığı şəkil bunun ən yaxşı sübutudur. Təbiət qışın ən gözəl halını yaşadır Şuşaya. Qış fəsli qarı, soyuğu ilə ancaq Şuşada bu qədər gözəl bir mənzərə yarada bilərdi. Qəribədir, sərt qışın şəkli ürəyimizi hissitdi, hamımız paylaşdıq. Həyatında ilk dəfə qar görən uşaqlar qədər xoşbəxt etdi bizi bu şəkil. Bəli, qarın ağ örpəyi Şuşaya çox yaraşıb. Şuşa isə bu torpaqlara canını fəda edən igid oğullarımızın vətəninə, Azərbaycanımıza çox yaraşır. Biz gələn həftədə Qarabağdan danışacağıq. Salamat qalın.